Yepyeni Free Fire videosundan herkese salamlar dostlarım. Necəsiz? Ümid edirəm hamımız yaxsız. Bugün sual cevap videosu edecek. Ee, konsept, farklı bir konsept olsun. Sual veren dostlarımız artık görürəm çoğalıp. Bugün istimai de, topluluk da toplulukta yani istimai topluluk diye orada bir e, şekil paylaştım için sual cevap videosu edeceğim. suallarınızı verin mənə. Dostlarımız suallarını verib, hamısının sualını oxuya bilməyəcəm, təəssüflər olsun ki, amma çalışacam ən çox verilən sualları sizlər üçün oxuyum. E, yəni göstərim burada. Hamısını oxumuşam onsuz. Ən çox da e, verilən suallar hanslardırsa, onları göstərəcəm. Dostlarım, ilk sualumuzdan başlayaq. Asadov Müjid. E, YouTube başlama həkayəsi necədir? Dostumuz e, bu sualı verib bizə. Gözəl sualdır həqiqətən. E, ama biraz uzun sualdı. Yani bunun e, uzunluğu çok olacak. Youtube'a başlama hikayem dostum. E, 19-20 yaşın içerisine girirdim. Eskiden teze geldim. E, point Blank oynuyordum o vahtları. Girdim Youtube'da böyle aktarırdım. Point Blank Youtuber'ları çıktı kabuğuma. 2-3 tane, tane teze teze adam video çekmeye başlamıştılar. Kameralar adı yoktu. Ben de dedim ki özüme. Ben niye çekmeyeyim? Yani ne şeylerde eziyet çekip ben de çekeyim. Hiç o vakti pul kazanmak niyetim yoktu. Hobi kimi yarandı bende bu. O vakti hiç bilmirdim ki YouTube'dan pul gelir mi gelmir mi. Herkes bir fikrim yoktu. Girdim YouTube'a video çekmeye başladım. 5 izlendim, 10 izlendim. Ee, yavaş yavaş başladım. Bir tane kamera aldım. 5, 10, 6'a böyle pul yığdım. Gittim kamera aldım. Kamera alandan sonra e, gördüm yavaş yavaş izlenmem çok alır. 50, 100 izlenmez ad alırım videolarımda. və 500 izlənmə, 1000 izlənmə, 2000 izlənmələrə qədər gördüm. Kanalım gəldi 7000 aboneyə çatdı. Daha doğrusu 2000 aboneyə çatdı. Türkiyəyə getdim. Kanalımı canlı yayınlar açdım Türkiyədə. 2 il Türkiyədə yaşamışam bu arada. Canlı yayınlar açdım. 7000 abona olduq e, Point Blank-də. Artıq 10000 aboneyə doğru gedirdi. Həqiqətən də gözəl günlər idi. E, sevinirdim ki, qaxırıq axır e, məqsədimizə çatdıq. geldim Azerbaycan'a dostlarım. Vaziyet biraz e, ee, pisleşti. Kompüterimi sattım. Artık YouTube video atmam, YouTube'a video atabilmirdim ve diğer şeyler. YouTube kanalımı da sattım. Ama çok peşman oldum hakikaten de. Keşke satmasaydım. Kompüterimi yavaş yavaş başladım. işledim. E, eziyet çekerek işledim. Pulumu yığdım. E, attım. Kredi götürdüm. Bir tane kompüter aldım özüme. Zayıf idi. Sonra o sattım. Daha cücüsünü aldım. Sonra o komütörü sattım. Daha cücüsünü aldım. Kamera da aldım, her şeyi aldım. Ee, PUBG oynuyordum. Steam olarak. PUBG Mobile hala o vaxtı çıkmamıştı. Ee, Steam PUBG girdi, oynuyordu. Her gün turnuvalara girdi. Girerim, pul kazanırıq. Real PUBG Steam çok çetindir dostlarım. Saniye, yani söhbəti gelir Gördün, öləcəksən de. Yani hele bir şey gelir Turnuvalardan aya bir hardasa 100 dolar, 70 dolar arası pul kazanırdıq. Ee, bu PUBG'nin öz turnuvalarıydı. Sonra PUBG Mobile çıxdı, başladım video çəkməyə. 4000 abunəyə PUBG Mobile-da gəldik. Bir izləyiciim yazdı ki, e, təbii ki də orada artıq mən professionallaşırdım video çəkəcək, gələcək, çəkəcək, çəkə, çəkə, paylaşacaq, alaca. Millete baxa-baxa, nələr götürmək lazımdır? Kreativ olmaq lazımdır, yaradıcı olmaq lazımdır. Proqramları öyrəndim, üstəlik bütün video proqramlarını zətdə o aşamada öyrəndim. Eee, sonra dostum Biz izləyicilərimiz yazdı ki, Free Fire da oynayan, Free Fire oyunu Azərbaycan da Free Fire Youtuber-i yoxdur. Bu sualı çox verdirdilər mənə. Dedim, niyə olmasın? Bir gün bir TikTok-a götürdüm, bir dəfə Free Fire videosu atdım. Yazımdan çıxmaz. Bir də baxdım, kommentlərlə doldurublar ki, "Qaqa, sən çək, biz sənin narahat olma, dəstək olacağıq." Çəkdim YouTube kanalıma, atdım, təzə bir kanal açdım, atdım ora. Həqiqətən də çox təşəkkür edirəm hər birinizə ki, yəni dəstəy olduğunuz. Yəni bu günlərə gəldi. 7000 abunə var. 2 ay içərisində 7000, 2 ayı tamam olmayıb. 2 ay içərisində 7000 abunəyə gəldi. İnşallah mənim nə arzudursa mənə 5 qatını az verirəm, həqiqətən deyirəm. Və bunu qoyduq dostlarım. Keçək ikinci suala. Bu dediyim ki, biraz çox uzun oldu. Sorvat Saru, e, YT yazıb, ən sevdiyin Azərbaycan Youtuber-i kimdir? Mən egoist biri deyiləm, dostum. Ama en sevdiğim bir youtuber yoktu. Ee, i̇zlediğim youtuberler var. E, ee, Cün Game var. Ee, bu dostumuzu ara sıra izleyirəm. Çok demeyeyim. Yalancı olarak. Yalan hoş de, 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 demeyi de. Ee, Keçe üçüncü sualımıza. Tariyel Cellov. E, ee, youtuberler vs'ye çağırmak fikrim var. Uğurlar. Youtuberleri vs çağırmak fikrim var. Uğurlar. Dostum ben böyle bir insanım. ə e, belə deyim. Ego yenə də deyirəm, egoist biris deyiləm. Heç vaxt belə bir düşünməyin, heç vaxt da belə bir e, düşüncəyə gəlməyin. Mən kiminsə çağırsam, elə bilirəm ki, belə deyim də, ona möhtacım varmış kimi sıxacaqdı. Yəni elə biləcəklər ki, sabah gün heç kim deməsin ki, e, Tom Mix kimdənsa prim kasaraq böyüdü. Kimlər sən nəsə kiminsə hansısa Youtuber onu reklam elədi, böyüdü. Mən bunu xoşlamıram, deyə. E, ona görə hələ ki belə bir fikrim yoxdur. DLS Azərbaycan, niyə hər video e, və bu həmin dostumuza deyim, mən bir Youtuberə demişdim, oyna e, yeni başlayanda da Free Fire-a. O Youtuberin bir yazdığımıza dəlenmişdi, dedi dostluqsa əşkəlsən şey edəyəm. Əklədim onu. O mənə əçləmədi. Ondan sonra mən özümə söz verdim bir də ki, heç kimlə mən daha bu söhbətə girişməyəcəm. Ona görə qoydum qərar dostum. Öz başım, öz ayağım, bir də sizlər dəstəy olursunuz. O mənə bəsdir. Hansısa Youtuberdə mə oynamağıma gərək yoxdur dostum. Və DLSA Azərbaycan niyə hər videonun kənarında bir şəkli qoyursan? Niyə hər bir video gözəl sualdır həqiqətən də. Niyə hər video kənarında bir qoyursan? şəkil qoyursan? Şəkli qoymaq bu deməkdir. Youtuber daha doğrusu YouTube-un belə bir özəlliyi var. E, kreativ olmalısan, öz şəklini qoymalısan və oyunun içərisindəki şəkli qoymalısan ki, YouTube səni ön plana versin ki, görsün ki, həqiqətən də gözəl içərliklər içərisində var və şəkli də gözəldir. Cəlbedici və öz şəklini də qoyub, təbii ki də özüməm kamera çəkirəm və qoymalıyam. Qabağa getmə, YouTube-un alqoritması var, dostlarım. Çox biraz qəliz şeylər var. Eee, ona görə qoymalıyam, dostum. Çünki həm kreativdir həm öz şəklimi qoyuram, düzəldirəm, həm qoyuram ki, bu belədir, yəni bu çoxu baxın, yəni professional YouTuberlara bir dənə baxın, onlar niyə qoyur? Yəni məqsədləri var da, dostum, ona görə. Oxan Yunusov, videoların hansı proqramla montaj edirsən? Adobe Premiere Pro ilə, dostum, edirəm. Əmir e, spa, Spahi Əme Virt Federation ilə 90, bas Elgun Game ilə də 90. Wit Federation dost söhbəti değil dostum. Biz sadəcə Wit Federation iş görürük. yani sponsorluk edib bana iş görürük. Dost söhbəti deyil. Yəni Elgünə e də yəqin diye ki deyə Elgün də de, e, şey Dostlar dost deyirlər onu tam yalan deyirəm. Heç kimin adına danışa dostum. sadece biz iş görürük. Elgün Qasımov. Haral sən neçənci azerbaycanlı Azərbaycanlıyam. Rayon olarak ya Təvəllüdüm 1993 və yaşım da 28 edir. Yəni 93-cüyəm, 28 yaşındayam, dostum. Amma üzüm biraz zəvan qala bilərəm. Saqqal olanda biraz e, normallaşır. Amma saqqal da olanda 25 yaş görsənirəm. Amma amma üzü qıraxanda 21-22 yaşlar ola bilər. Yəni belə fikirləşirsinizsə, hər adam bəlkə də fikirləşmir, amma çoxu belə fikirləşir. 28 yaşım var, dostum. 0011 Azərbaycan Free Fire Youtuberlərini kimləri tanıyırsan? Azərbaycanca Free Fire Youtuberlər kimləri tanıyırsan? Dip dostumuz. Eee, dedim ki, bayaq səhv eləmirəmsə dedim. Elcin Game-i tanıyır. Hə, yox, bayaq başqa bir sualdı bu. Bu bar hər qisə. Az eee Elcin Game-i tanıyır Ram dostum. Eee ən çox demək olar ki, e, ara sıra onun videolarını izləyirəm. Sonra yalan deməyə gələcək yoxdur, dobra olmaq lazımdır. Fərid var. e, ee, səhv eləmirəmsə türk dilində danışır dostumuz. Onu tanıyıram. Yəni tanıyıram deyəndə ki, belə boş böyle YouTube'da videolar görmüşəm də heç bir söhbətimiz, salam içimiz de olmayıp. El günlər olub amma salam ee, onu tanıyıram dostum. Birinci başlığında da izləyirdim. bu vaxtlar izləmirəm. Hə, e, ki, hardasa bir üst 4 həftədə izləmirəm. 3 həftə olar yəqin izləmirəm. Belə bir şeydir. Amma iç girdiyimdə araşdırırdım, Youtuberlərə baxırdım. O vaxtdan tanıyıram. YouTube, YouTube-da pul var. Nə yazab? YouTube-da pul varma sənəcə əziyyətə dəyərmi? YouTube-da pul var. Amma necə var? Azərbaycanda çox çətindir YouTube-dan pul qazanmaq. Niyə desən, dostum? Eee, çünki Azərbaycan reklamları çox qəpi quruş verir. Çox, yəni çox çətindir. Yəni mənə desən ki, indi o suala gələcəm pul qazanma sualına da gələcəm. Nə qədər pul qazanıram, Ramzan? Nə qədər pul qazanıram deyəndə ki, dostum, belə deyim də de sənə. Nəysə bu sualdan bir dənə dostumuz var. O sualda e, həll edəcəy bu məsələni. Amma sənin bu sualın tamamilə fərqlidir. Yazıb sanki pul varmı səncə? Çox çətindir, dostum. Gələ biraz abona sayın yüksəlsin, izlənmən çoxalsın. Nə bilmədi dostum, mən indi qazanan qazanır. Əsasən sənə belə deyim, sponsorlardan qazanırlar, amma YouTube-dan az qazanırlar. Yəni bu sənin dobra olaraq deyim. Qarabağ müharibəsi təəssüratların təəssüratların Qarabağ müharibəsində təəssüratların. Gözəl sualdır həqiqətən də. Hansı dostumuz veribsə yəqin bizim şəkillərimizi adımıza Instagramda görüb. Eee, təəssüratlar tam olarq anlamını bilmirəm dostlarım. Eee, Qarabağda çox gözəl günlərimiz oldu həqiqətən müharibədə. Belə deyim də tanımadığımız dostlarımızla, yani tanımadığımız qardaşlarımızla belə olduq. Müharibədə belə olduq. Müharibə vaxtı həqiqətən də bə, belə baxdı, də bağlandıq bir-birimizə. Can deyib can eşittik. Müharibə qutandan sonra amma başladık <laughs> hamısı çoxu evə getmək istəyirdi. E, Hamsisi də başlamışdı bir-birinə xət nə deməyə. Gözəl günlər idi həqiqətən. Çox başıma ola gəlib dostum. Bu burada deyiləsi e, söz deyil. Yəni o Bu bizdə sir deyək də dostum. Yəni orada olan orada qaldı. Həqiqətən çox başqa şeylər gəlib. Həm uşaqların gəlib, həm yanımda yaralından dolub. Yəni bu burada danışacaq mövzu deyil, bu YouTubeun mövzusu deyil dostum. Ona görə keçək. <coughs> İstəsən amma şəxsidə yazarsan mənə Instagramda, mən sənə e, özəldən bəzi şeyləri deyərəm. Əlbəttə sənə şey lazımdısa. Çünki görürəm ki, vətən Pervel bir dostumuzsan. Çoxumuz da beləyik. Amma sən bu sözü yazaraq, eee, daha çox belə istəklid olduğunu görürəm. İstəsən gülməli əhvalatlar da gəlir, pis vəziyyətlər də gəlir başımıza çox olub. Yəni yazarsan sən deyirəm. Kənan FF, Ayhan Ayğünlə video çəkə bilərsənmi? Ayhan Ayğünlə video çəkə. Ayhan Ayğünlə birinci video çəkməyim üçün dostum, Avropa sonucuna getməliyəm. Avropada bir də oyunçu olmalımdı məndə. Və ee video çəkərəm çəkərəm məzmi, yəni o ayxana qalmış bir şeydi. Mən gərək ona dedim ki, qardaşca bir dənə video çəkək. İndi bizim abonemiz 7000-dir. İnşallah biraz böyüdükdən sonra bəlkə, yəni dedim ona, bəlkə dedim bir dənə video çəkdik. Repair niyət. Telefonun markası cavablasan çevirərəm. Mən kompüter oyunçusuyam, dostum. Telefonun markası Note 8 Pro. ee Xiaomi deyəydi. Aziz Yunus, Free Fire necə oldu? Çoynamağa başladın? Çox gözəl bir sual, həqiqətən də çox gözəl bir sualdır. Free Fire necə oldu başlalı? Eee, bayaq dedim həqiqətən də indi yadıma düşdü ki, bayaq bunu səhərindən PUBG Mobile videolarımın altında Free Fire oynayan izləyicilərimin sayəsində başladım. Onlara da buradan mənə dəstək olduqları üçün təşəkkür edirəm. Həqiqətən mənə oradan bura gətizdirdilər. Onların sayəsində gəldim bu gün bura. Hələ də On ya onları yazan e, o yorumlara yazan dostlarımız burada varsa, eee yorum yazsın, bilən olara ürəy qoyacağam qaqaş. Dərəcə qalxmaq fikrim var dünyaya. Dərəcə qalxmaq. Başa düşdüm, yəqin böyük ustə olmağımı deyirsən, dostum. Dərəcə qalxmaq var deyəndə ki, e, gələ bu işdən vaxt dedim. Mən işləyirəm, e, bildiyinizi bilmirəm, bəlkə bəzi dostlarımız başa bilir, bəziləri bilmir. İşdən gəlirəm, biraz girirəm, video çəkib, canlı yayın açıram. Vaxtım omur, dostum. Amma həcansə sırf YouTube-dan, yəni bilim ki, yəni YouTube-dan və digər şeylərdən bilsem ki, mən ailəmi dolandıracaq qədər pul qazanıram açıq danışaq da, öz uşağımı, övladımı, ailəmi qazandıracaq qədər pul qazanıram. Onda işdən çıxaram, sırf işimi bu edirəm, amma heələ deyil. Da yəni özünüz yaxşı bilisiz, təzə başlamışlıq YouTube-dan da biz o qədər pul qazanmırıq. Keç, qazan yəni, Neyse o mevzuya geleceğim. O hala da ağzımızda kalıp ki görürsen bu YouTube'da ne kadar pul kazanır. Diyeceğim dostlarım diyeceğim. Ama bu videoda demeyeceğim. onu da diyeyim. Hansı videomda diyeceğim bilirsiniz mi? 10.000 abone olan da statistikalarım gelecek. Yani statistika nedir? Pul kazanma statistikalarım hala ki gelmeyeb. Çünkü adnen sen teze açtığımız için statistikalarımın gelmesini gözlerim. Sizlere bizzat 10.000 abone de göstereceğim ki kardeş. Bu kadar pul kazanmışam. Yani budur. Emeğimin karşılığı 2 ayda budur. Yəni bu, bilmirəm, gülərsiz. Ya, yes, caqaş çoxdur və ya gülərsiz, görə bu nədir? Allah, Murtadaşa kaqaş 2 ayda bunu qazanmışsa, ona indi hamımız baxarıq. Eee, dərəcə qalxmaq fikrim var, dünya yazılıb bu. İçərik AZ Əqrəb. İçərik, eee, üreticinin nə olan şeydi? Necə olur, zəhmət olmasa. İçərik üreticisi çox gözəl bir sözə dəyindimsə. İçərik görəsə Rusiya səviyerlərində bizə versələr çox gözəl olar. Hələ ki vermirlər sizin sifətinizə demək istərdim Demira. Çünki <laughs> bəşa verdilər. E, dostlarım, içəri güclətisi çox gözəl bir şey dəqiqətən də. Çünki e, Free Fire yönəticiləri səni görür ki, e, video çəkirsən, əziyyət çəkirsən, izlənir videoların. Götürürsən də ki, mən hər o e, oyuna gətirdim, e, silahlar olsun, paltarlar olsun, personajlar olsun. Bunlar üçün səni təmin edəcəm. Sən sadəcə videoları vi çək, paylaş. Və səni canlı yayınlar üçün VIP otaqlarla təmin edəcəm. Sən çək, paylaş, həm Free Fire böyüt, həm də bizi təmsil et. Çək yaratıcısı budur konkret. Amma sözləşməsiz adı var. Gol çəkmənsən, imzalamasan, mən səhv eləmirəm səni. O müqavilələr də olmalıdı çünki mən Point Blank-də içərik yaradıcısı idim, partnyer idim. Türkiyədə olanda gol çəkmişdim. Şərti şurumuda çoxdu dostum. Elə bilmək yerə asan bir şeydir. Orda bir də aşıbqa bıraxsam sə səni nə qədə cəzməliyə bilərlər əgər gol çəksən. YouTube'a reklam vermişsen, YouTube'a reklam vermişim dostum. Ama bu e, Free Fire'da yok, PUBG Mobile'da vermişim. Harda kalırsan ne yaşın yaşım var? YouTube'da bu üçün başlamışsan. Göze Harda kalırsam dedim bayağı. Azerbaycan maslarda kalırım. Ne yaşın var? 28. Zavidan e, Cavidan Kahramanov yazıp bunu bu arada. YouTube'a pul üçün başlamışsan. Yok dostum. Vallahi diyorum YouTube'a pul için başlamamışım. Yani hobi diyeyim ben de. Böyle değil mi? Gəl bax, PUBG Mobile çəkmişəm, Point bir də çəkmişəm, Free Fire indi çəkirəm. Bu məsəl hobbidir. Yəni elə bir məndə nəsə əskili var, çəkib e, atıram video. Kim bilərdi ki, mən məsəl üçün 7000 abunə olardım. Mən özüm bilirdim, yox. Kim bilərdi ki, mən məsəl üçün indi sabah gün bəlkə 100 min oldum, pul qazanmağa başladım. Hardan bilərdim ki, mən e, pul qazanacağam? Heç vaxt birinci başlayan adam məndə pul qazanmaq üçün başlamır. Nəsə belə ləzzət edir. İc adamın ləzzət etməli ki, yəni hər zaman nəsə məqsəd qoyubsan qabağa, eləməsan, ay hə, qoqaşı yoxum, mən də tanınacam, mən də eləyəcəm. Və kimsə də düzdirsən, sən də düzdirsən, kimsə də pul üçün başlayə bilər. Amma pul üçün məncə başlamayın. Yəni əgər başlamaq istirsinsə, birinci özünüzü gücləndirməlisiniz, YouTube sayəsində professionallaşmalısınız. Ondan sonra pul qazanarsınız onsuz. Harda qalarsan, ya, nə şey yaşadın, onu dedim. Eee, səncə Azərbaycan ən güclüsü sensən? <laughs> də tutdunuz. Yəqin mən sniperdə Azərbaycan gücsüsü videomu izlibisiniz 100%. Dostum, mən heç bir videomda deməmişəm ki, Azərbaycan gücsüsü mənəm. Azərbaycan 2 rekoru qırmışam demişəm. Amma qalanlar hamısı başlıqə yazmışam. Başlığa niyə yazmışam? Sən də fikirləş. Mən indi bunu burada desəm ki, Azərbaycan gücsüsü mənəm, bu ego olacaq. Bu e egoya girəcək. Amma siz indi də dəvət etdiniz. Bu egoya girəcək. Çünki demirəm, demə- demərəm də de etsə vakit Ee, o başlıqdır dostum. Başlıqda yaza bilərəm ki, Azərbaycanın ən pro oyuncusu, e, sniper güclü oyuncusu. Kimlərsə gəlib yazılır ki, ay kakaş mənəm, obursu burası, Onlar boş fikir verməyin. Amma sniper də güclü ya. Yani Yəni gündən günə də özümü. özümü. Azərbaycanda deyəndə de ki, dostum, telefonla oynayanlar gəl gəlib bir də özünləri mənlə müqayisə edir. Sən telefon oyuncusun dostum, mən kompüter oyuncusuyum. Emulator başqa, telefon başqa. Mən ona dedim ki, e, telefonla emulatörü bir tutmayın. E, Emulatörde o kadar da tanınmış olan için yoktu ama telefonda çoktu. Ben emulatörüm. E, pul kazanırsam mı? Nemo TV'de ve YouTube'da kazanırsam mı? Ne kadar kazanırsam Ben Nemo TV'de ödüllü o da elemeye fikrim var mı? Dostum Nemo'da ne kadar kazanırım? Nemo'da ne kadar pul kazanmamışım. Ama eşitmişim ki Nemo'da pul kazanma olur. ə e, amma Nimo-ya niyə keçmişəm? Onun səbəbini deyim sənə birinci. YouTube canlı yayın platformu deyil. Bunu yaddan çıxardın. Yəni YouTube həqiqətən də canlı yayın platformu deyil. Canlı yayın platformaları Twitch, Nimo, DLive və xeyli amvarı e, olardı. Nonolive. Başqa canlı yayın platformaları var idi. YouTube içərik yaradıcıları, məsələn, video ata bilərsən cüz canlı yayın açırsan. Amma canlı yayın açırsansasa canlı yayın platformu deyil. Yəni kim nə dirdisən canlı yayın platformu deyil. Kim nəsa abunə yüksəltmək üçün canlı yayın e, aça bilər. O və ya abunə izləyici qazanmaq üçün aça bilər. Amma canlı yayın platformu deyil və Azərbaycanda canlılını dəstəkləmir. Niyə desəniz, canlı açabilirəm amma. amma dəstəkləmir. Çünki sağ tərəfdə pul göndərmək olmalıdı, super chat olmalıdı, vip şeylər olmalıdı. Heç bir dəstəkləmir. Xarici ölkələrdə hamısı var bu. Yəni orada gedə-gedən sağa bir dənə sıxırsan, pul göndərirsən və ya vip olursan, abunə yəni olursan, rəsmi abunə var, bu abunə yoxdur. Rəsmi abunələr də var. Məsələn, mən rəsmi abunələr üçün video atsam, onlar görə bilər. Amma bu Azərbaycanda yoxdur. Ona göre Nimo'ya keçdim. Nimo'ya keçmə səbəbim də mənim dostlarımız var, dostlarım var. 60 bin, 70 bin belə 30 min, 20 abunəsi olan, olan dostlarımız var PUBG Mobile'de. Onlar Nimo'ya keçdi. Ben de dedim ki, Free fire onlar PUBG Mobile Free Fire şeyə daşıdı, Nimo'ya daşıdı. Mən də de dedim ki, niye də olmasın? Mən də keçim Nimo'ya, Free Fire'ı tanıdım pis e, ve Nimo'da e, ödüllü oda etmeye fikirleşirsem mi? O gün bir tane ödüllü oda etti izleyicilerimiz için. Düzdür az veririm. imkanları 100-200 elmastan bir izleyicimize 100 elmas verdim. Getti e, Ronaldo'nu açtı. Sevindi mi? 9 elmasa Ronaldo'nu tek attı Ronaldo'ya. Ronaldo'nu çıkarttı. Cross adında bir dostumuz Nimo yayınında. Ödüllü turnuvalar bir onu eləmişəm. Yaxında yenə edəcəm. 2-3 dənə də etməyə fikirləşirəm. ə imkan olduğu qədər elə ed edəcəm və pullu turnuvalar edirəm. Bəs bir də bunu vurğulayım dostlarım. Yəni həqiqətən bunu vurğulayım də. 10 min elmaslıq turnuva etdikimiz vaxt heç bir adam gəlib mənə demədi ki, e, nəsə problem çıxdı, Yə, heç nə şey yazmadılar da. Hamısı girdi, qatıldı, 48 min, şey 48 takım yığıldı, hamısı oynadı. çıxdılar, getdilər, düzdürmü? Qazananı da çox sağ ol dedi, çıxdı getdi. İndi günlük turnuvaları yaratmışam. 5 maatdan koymuşam da yani adam başı 1 maat düşür. 1 maat ne kadar? 20 kapi düşür. Düzdür mü? İndi pullu ettiğim için lisiller ki kakaş gelip pullu eləmişsin. Ay kaka, haberin varsa sen. Onu deyənlere deyirəm ha. varsa var sen. Baba, interneti ben canlı yani bununla açıram. 30 maat haftada mən buna pul vuram. 30 maat kontrol iş canlı yani. Mənim internetim gücü deyil diye telefon internetini açıram canlı yani. 30 maat pul vururam buna. Otak kartı açıram. Düzdür mü? Ota kartının biri 100 elmazdır. 100 elmaz 3 dən ota kartı 2 4 6 manat edir deyə də əgər 100-dən hesablasaq. 6 manat edir. Və üstünə və üstünə 1 saat çənə dəyirəm. Əbəsirin e görəm ha. Mən onu <coughs> haqqımla alını tənə ilə qazanıram. Başa düşdün dostum? Yəni 5 manatdan edirəm. 1-ci yerə 23 manat verirəm. 2-ci yerə 12 manat verirəm və 3-cü yerə də 5 manat. 5 manat vermək səbəbiniz nədir? 3-cü yerə verməyədə bilərəm 5 manatı. 3-cü yerə 5 manat verdimsə, yəni verdiyi pulu təkrardan alır qoyur cibinə. Onun üçün təcrübə olur. Təcrübə olur, taktikanın, taktiksin şey gücləndirir, e, özün gücləndirir. Nə bilim, e, dostları güclənir. Elə sizə uduzmur ki, gəldi, qocaş pulsuz elə bir girdi. 3-cü yer oldu, pulsuz girdi. Təcrübə yığıl. Və bu tanınmış qlanlar da gəlir, tamamamış qlanlar. Tanınmış qlan gəlir özünün orada tanınmış qlanların içində göstərir. O təcrübə yığır, oynama qabiliyyəti güclənir. Pis bir şey eləyirəm, qaqaş. Yəni pis bir şey edirəm, çet, çet. Elə izləyəcəyəmiz. Din ki bizə qaqaş pis bir şey edirsən də, yəni eləmə. Eləmə deyirəm, eləmə ara. Kütürən pulsuz ataram. Hətta 10 min belə elmaslıq imkanımız çatar. Onda bir dənə turnuva yaradarıq, kimsə sponsor olar bizə. Turnuva yaradara pulsuz eləyəyəm. Onsuz pulu olan pulluya katırı. Pulsuz olan da pulsuza katırdı dostum. Burada bir sade bir şeydi. Bu günlük bir şeydi. Onsuz herkes bu dakika klanlar arasında günde kırıllar birbirini klanlar. Yani bir dişler. Aralarında 20.000, 30.000, 10.000, 5.000, 2.000, 3.000 elmaslık Oba həmçisi tanınmışdı ya, tanınmış, tanımamışlardan atmırlar. Tanınmışlar atırlar bir-birindən. Mən elə bir şans yaradıram. Tanınmışlar da, tanımamışlar da girirlər, oynayırlar bir-birindən. O gün birinci yeri oldlar tutdu. 23 manat aldı. 5 manat verdi, 23 manat tutdu. İkinci yeri huliqanlar 5 manat verdi, 12 manat tutdu, qardaş. Eee, üçüncü yeri də xeyrələr aldı. Giriş pulu, məsəl üçün təzədən qayıtdı ona. Dostluğumuz deyək ki, o pulu mən istəmirəm. Təzədən ikinci turnuvaya da mən yazdır. Mesela böyle pulsuz ikinci turumda pulsuz girdi. Yani verdiği pulu tersine değil Pis bir şey değil bu. Bence ama siz yine yani fikrinizi yazın. Bu kadar dostum. Bazı ve bazı dostlarımız var. Bunu ne diyeyim? Yani bu videoya çekmişken bazı dostlarımız var. Yine de diyeceğim. E, sniper'de götürülemem videolarımı paylaşırlar. Arkadaşlar ben senden gücü video atıram. Obur seni obur seni eylem. Evet canımız sağ olsun. Benden gücü olmuşsun. Siz, siz dünyada gücü olun. Yani ne ilişsizliğini yani, beni maraqlandırmır bu kakaş. Ben yazıram oraya, düzdüm. Özüm bilirim, izleyicilerim bilir. Sen sevmiyorsan, ben izleme anasını satayım. İzleme kaka, niye izliyorsun ki? Ben gidip, niyə orada burada paylaşırsan, e, dene prim yığıram, başka mesela. Ama gidip prim yığmak istiyorsan, monsuz e, prim demiyorum. Ben izleyicilerime canlı yayında deyirəm ki kakaş, kimle oynuyormsa videoları götürüp paylaşabilir paylaşın Gagaş diyorum. İzleyeceğim ama bunu izazım veririm ki götürün paylaşın dostum. Instagram'da da paylaşın, TikTok'ta da paylaşın. Hiç size demirim. Vallahi diyorum hiç size demirim. Paylaşırlar da hiç size demirin. Ama sen götür ona paylaş. hele benim hakkımda yaz ki. Arkadaş ben seninle güçlü falan bir şey oluyorum. Biri yazsın makrodu, biri yazsın obursudu. Biri... He ye oğlansız bunları koyun kırağa. Gidin biraz jim, turnik edin. Ağırlığınızı zaten bu Biraz özünüzü hürmet edin. Ee, dostlarım bunu da koydu, koydu ekrana ümit edirəm e, video xoşunuza gələr Çok oldu bu video kardeş. Bakın baxın neçə dəqiqədir dostlarım ha 25 dəqiqəli video olub be dostlarım. 25 dəqiqəli video. İndi bilmirəm kim səbri çatar bu vaxta qədər izləməyə. Səbri çatanlar həqiqətən öpürəm hər birinizi. Yəni birərəm ki, ay qaraşı bu vaxta qədər izlətdiniz. Yazarsınız ki, qaraşı mən səbrim çatdı axıra qədər izlədim. Sevirsiniz, dəstəyələriniz üçün hər birinizə təşəkkür edirəm. İnşallah sizlərin sayəsində 100 minə də, 10 minə də, 20 minə də çıxacağıq. Var olun, sağ olun dəstəyələriniz üçün. Həqiqətən minnətdaram dostlarım. Unutmayın ki mən sizlerin sayesinde geldim ve ilk beni izleyen izleyicilerimiz, destek olan izleyicilerimiz sayesinde buraya gelmişim. Günden güne de yükselirik, 10 bin'e doğru gelirik. Abone olmayan dostlarımıza, like atmayan dostlarımıza, like atarak destek olabilir, sevilirsiniz. <laughs>